Xəzər rayonu Şağan kənd bələdiyyəsinin sədri Sevinç Atayeva və bir qrup keçmiş əməkdaşı barəsində cinayət işi başlanıb. Təqsirləndirilən şəxslər sənəd saxtalaşdırmaqda və külli miqdarda dələduzluqda təqsirləndirilirlər. Sevinç Atayeva cinayət məcəlləsinin 320-ci saxta sənəd hazırlama Əli Cahangirov, Ruslan Məmmədov, Elçin Xalıqov və Elşan Xanlarov 178.3.2-ci dələduzluq külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə ittiham olunurlar. Onların hər biri barəsində həbsə alternativ qətimkan tədbiri seçilib. İş üzrə toplanmış materiallar baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Çexiyanın Ədliyyə Naziri Pavel Blaşek, Gürcüstan vətəndaşı olan Azərbaycanlı kriminal avtoritet Polad Ömərovun ABŞ-a ekstradisiya edilməsi haqqında əmr imzalayıb. Bu barədə TASS Çexiyanın Prava qəzetinə istinadən yazır. Ömərov yaxın günlərdə ekstradisiya olunmalıdır. Qeyd edək ki, o bu ilin yanvarında Çexiyada beynəlxalq order əsasında tutulub və həmin vaxtdan həbsdədir. Polad Ömərovun həbsindən az sonra məlum olub ki, ABŞ prokurorları Şərqi Avropadan olan və İran hakimiyyəti ilə əlaqəsi müəyyənləşən 3 kriminal avtoriteti, ABŞ-da yaşayan İranlı jurnalist və hüquq müdafiəçisi Məsih Əlinəjadinin qətlini planlaşdırmaqda ittiham edib. Çex mediası Polad Ömərovun Rusiya və Ukraynadakı Azərbaycan icmalarını terrora məruz qoyan cinayətkar dəstənin lideri olduğunu iddia edirdi. Gürcüstan və Qazaxstan da onun ekstradisiyasını tələb edirdilər. May ayında Praqadakı şəhər məhkəməsi Polad Ömərovun ABŞ-a verilə biləcəyinə qərar verib.